yəni jurnalist xatırlarım Çingiz Mustafayevi öldürdülər. Yəni bilirsiniz, sadəcə Çingiz Mustafayev hamı bilir, ona görə mən deyirəm. Çingiz Mustafayev. Yox, mən onu yox. Çingiz Mustafayev, mənim Çingiz Mustafayev ilə xatirələrim, bilirsiniz, o cool guy deyirlər ha, belə cool. Yəni klov parində. Çox belə zor oğlan idi. Yəni belə öz uzun saçları gah görsən, gah cins, ağzında saqqızla. Mən də çox mühafizəkar, həmişə mühafizəkar olmuşam. Mən xatırlayıram ki, bizim aramızda biraz belə qarşı durma fason bir şey nəsə var idi. Mən o sual verir, mənə okey deyir. Mən deyirəm, okey niyə deyirsən? Bəlidir, hə də. Yəni mən indi başa düşürəm ki, həqiqətən o işləri ki, o görürdü, doğrudan da qeyri-adi olmalısan. Yəni özün həkim, həkimliyə ad gəl, operator kimi işlə, get odun alovun içərisinə. Mən hesab edirəm ki, onu da aradan götürdülər. O da çox mənim, onun başına gələnlər, onun dediyi sözlər, onun apardığı araşdırmalar. Bilirsiniz, iyunun 15-də indiyədək xatırlayıram. Mən artıq evə gəlmişdim. Mən onda artıq ASTV-də işləyirdim. Və gəldim evə, elə çatdım, yandırdıq televizoru, xəbəri oxudular ki, çünki səhv etməmişsə iyunun 15-də, bəlkə səhv etmiş ola bilərəm. Deyəsən iyunun 15 idi. Ki Çingiz Mustafayev öldürülüb. Yox, öldürülüb yox. Şəhid olub, bax belə bir xəbəri. İnanırsınız, mənim ilk ağlıma gələn nə oldu? Axır ki, bu baş verdi. Yəni, məndə içimdə bir inan, mən bilirdim ki, onu aradan götürəcəklər. O şeyləri ki, o deyirdi. Məsələn, Tamerlan Qarayevin özü ilə. Tamerlan Qarayev mətbuat konusunda Çingiz Mustafayev qalxıb nələr dedi? Dedi, Tamerlan dedi ki, mən burada desəm mənim dilim yanar, nə bilim, nə. Bilirsiniz, o vaxt hələ aşkarlıq var idi. O vaxt hələ bağlamamışdılar. O vaxt hələ bizdə birbaşa yayım gedirdi. Biz görə bilirdik. İndi mən də bu işlərin biraz içərisində televiziyadaydım. Bizim gözümüzün qabağında oldu.